نعم بغراس الأخلاق مدرسة صارت أخلاقي قد ذقت النور بجنتها في حفظ كتاب الخلاق في صحبة. بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله، أما بعد. السلام عليكم أعزائي dostlar. Bu günlərim sizlərlə Lə iləhə illallahın hissələri və şərtlərini zikr edəcək. Öncə Lə iləhə illallahın hissələri ilə tanış olağın. Lə iləhə illallahın iki hissəsi vardır. Bunlar inkar və isbatdan ibarətdir. Lə iləhə inkar qismi Allahdan başqa ibadət edilən bütün batil inancları, bütün batil inancda olan məbudları inkar etmək deməkdir. Yəni, Allahdan başqa ibadət edilən bütün bütləri, bütün tapınan ilahları rədd etməkdir. İllallah isə Allahdan başqa ibadətə layiq haq ilah olmadığını təsdiq etməkdir. Bütün ibadətlərin yalnız Allaha olduğunu deməkdir. Bu haqda Allah Subhanə və Teala Quran-ı Kərimdə belə buyurmuşdur. Ey insanlar, Peyğəmbər sizə Rəbbinizdən gətirdiyi haqqı çatdırdı. Ona iman gətirin. Bunda sizin üçün xeyir vardır. İndi isə gəlin Lə iləhə illallahın 7 şərti ilə tanış olağın. Lə iləhə illallahın 7 şərti bunlardır. İlim, yəqinlik, qəbul, boyun əymək, yəni əl-inqiyad, ixlas, sıdq və məhəbbətdir. Birincisi, ilim öyrənməkdir. İlim öyrənmək insanın cəhalətini yox edir və Lə iləhə illallahın anlamaqdır. Bu haqda Allah Subhanə və Teala Muhammed Suresi 19-cu ayəsində belə buyurmuşdur. Bil ki, Allahdan başqa ibadətə layiq haqq ilah yoxdur. Sən həm özünün, həm də mömin kişi və qadınların Allahdan bağışlanmasını dilə. Allah dolaşdığınız yeri də, qaydacağınız yeri də bilir. İkincisi isə yəqinlikdir. Yəni, Lə iləhə illallah deyən kimsənin bu sözün dəlalət etdiyi şeyə əmin olması və inanmasıdır. Çünki yəqinlik olmasa, iman da sabit olmaz. Bu haqda Allah Subhanə və Teala bizə belə buyurur. Möminlər ancaq Allaha və Rasuluna iman gətirən, sonra heç bir şübhə etmədən Allah yolunda malları və canları ilə cihad edənlərdir. Sadiq olanlar da məhz onlardır. Lə iləhə illallahın üçüncü şərti isə qəbuldur. Yəni, Lə iləhə illallahın gətirdiyi şeyləri qəbul etmək deməkdir. Bu barədə də Allah Subhanə və Teala Ali İmran surəsi 3-cü ayəsində belə buyurur. O sənə kitabı gerçək olaraq ondan əvvəlkilər təsdiqləməsi üçün nazil etdi. Tövratı və İncili də o nazil etdi. Lə iləhə illallahın 4-cü şərti isə əl-inqiyaddır, yəni boyun əymək deməkdir. Allah-u Teala ibadət etmək, onun şəriyyətinə boyun əymək, ona iman etmək və göndərdiyi kitab və rəsulları təsdiq etmək deməkdir. Bu barədə Allah Loğman surəsi 22-ci ayəsində belə buyurur. Yaxşı əməl sahibi olub, özünü Allaha təslim edən şəxs ən möhkəm qulbdan, yəni Lə iləhə illallahdan yapışmış olar. Bütün işlərin sonu da Allaha qayıdar. Lə iləhə illallahın 5-ci şərti isə sıdqdır. Bunun anlamı bu sözü doğru şəkildə söyləmək və əməl etməkdir. Lə iləhə illallah sözünü söylədikdə dilin, qəlbin və əməlin doğru şəkildə bu sözə uyması deməkdir. Bu barədə Allah Subhanə və Teala bizə belə buyurmaqdadır. Ey iman gətirənlər, Allahdan qorxun və doğru sözlər danışın. Ahzab surəsi 70-ci ayə. Bu, müminlərin sifətlərindəndir. Münafiqlərin sifətlərindən isə yalan danışmaq, doğruluğu pozmaqdır. Allah Subhanə və Teala bizləri yalan danışmaqdan və dindən sapmaqdan qorusun. Lə iləhə illallahın 6-cı şərti isə ixlasdır. Bunun anlamı isə əməllərimizi hər cür pisliklərdən çəkindirmək və təmiz halda Allaha ixlası şəkildə ibadət etmək deməkdir. Bu barədə
Allah Qurani-Kərim Zümer surəsi 14-cü ayəsində belə buyurur: De, mən dinimdə ixlas ilə Allaha ibadət edirəm. Lə iləhə illallahın sonuncu və 7-ci şərti isə məhəbbətdir. Yəni, bu sözü və bu sözün gətirdiyi və dəlalət etdiyi şeyləri sevmək, bu sözü söyləyən müminlərə qarşı sevgi bəsləmək və bu sözə qarşı çıxan düşmənlərə isə nifrət və buğz etməkdir. Əziz dostlar, bu günlərimdə sizlərlə Lə iləhə illallahın şərtləri və hissələri ilə tanış olduq. Dərslərimizi izləməyi unutmayın.